Elmar Bey, qalibiyyətləriniz göz qabağındadır. Bunlar balaca şeyler, yavaş yavaş koyacaklar. Elmar, bura nə yer sayılır? Qəşəm məhlüz var. Hoşum geldi. Yeni məhəllədə ağaclar balacadır. Görsəncə balacadır. Bak, evdə balaca ağacı görsən. Bunlar hamısı böyüməlidir. Bütün evlərin qabaqlarında belə məhsul var. Təzə salınmış yerlərdir bu. Təzə salınmış məhəllədir. 2021-ci ildə salınmış. Bura Tatami Farms deyirlər bu əraziyə. Eastern şəhərində. Bu da sənin iş yerindir. Bu da mənim iş otağım. Sən də iş yerin mənim kimi. Torta üçüncü də pastayın. Drone əməliyyat, təzə necə drone əməliyyat. Dizin özün eləmişəm, hə? Qolunu başından ayağa özüm yedim, təzə qol qoydum, sıfırdan. Hə, aldın, açdım, hə, təzə qol. Adapçıların hardan aldın? Özündən almışım. Hə, özündən almışsın, hə, əla. DJI-ni özündən almışım. Yox, yaxşıdır. Prosta dediğim ki, bu drone bir dənə pres oldu ki, yağış yağır, detmir, ne belə. Bu balaca yağış biraz bu ölkəm yağdı üstünə. Yüngül bak, çəkisi gör, ne kadardır? Bəlkə bir 300 gramlı, 400 gramlı çəkisi, çox hasıl çəkisi. O ağır havalar uzaqda bununla çəkilir, proyla çəkilir. Not good, eh? Yeah. Be nice, Demel biraz evi çekmek istedim. İndi Elmar özü yoktu, indi biraz en gelince de çıkıblar. Ben tek kalmışam evde. Bekarsızlığı dedim çekeyim. Adam yani sonra çıkayım, sonra çıkarım Elmar'la bir yerde. Neyse, bu balkon kimidi. Konuşuyla konuşun arasında hasar yoxdur. Burada yani o mənim həyətimə girdi, bu mənim həyətimə girdi. Belə bir şey yoxdur. İnsanlar hamı bilir kim kimin həyətidir, kim kimin yeridir. Görürsən özləri için bölgə ediblər sənəd üzərində. İyi belə açıq saxlayırlar. Hamısı belə də yaşayır. Heç də problem yoxdur. Burada qonşunun həyətidir, bu da Elmarcın həyətidir. O qonşunun evidir, görsədim. Evi de biraz görsədim, ama evi yəqin Elmar özü gəzər, görsədər. Bu da qonşun, o taraf qonşudur, bu taraf Elmar gilindir. Bu da qonşudur. Yine de hasar yoxdur. Elmar gilər qonşunun ad günüdür uşağının, ona gediblər. Girən kimi bura kuxuna, həm də qonaq otağı bir yerdədir. Könül özü buranın hamısının rəngləri, dizaynı zadı özü seçirmişsən. Bunları özü əllə yapışdırıb oralar. Çox maraqlı dizayn edib. Özü rəssamdır, çox zövqlü insandır. Evdən yəqin ki, bu bəlli olur. Hər şeyi özləri eləyiblər. Bəzi remontunun çoxunda özləri eləyiblər. Mən də çox qəşəngdir. Rənglər superdir. Bura girişdir. Burada yemək otağıdır. Bura yenə də həyətə baxır, görsədim sizə. Təzə salınan məhlədir və ona görə biraz belə açıqlıq çoxdur. Şəhərə, mərkəzinə 5 dəqiqə, deyəsən, aralıdır bələncədə də Elmar. İndi ikinci mərtəbə falan da Elmar özü burada olanda gəzər, aşağı da var, onu da Elmarla bir yerdə baxaraq. Bura Elmarın iş otağıdır. Biraz səlgəsizdir indi iş prosesin olur da, indi mənim özüm otağım bundan da püsüşündə olur, burada yaxşıdır. Videolar için təmizləyirəm, biraz keçir təzdən elə püsüşünə qalır. Buranın da rəngləri yaxşı seçib, çox qəşəndir. Belə, bu birinci mərtəbədən ibarətdir. Aşağı var, bir de yuxarı var. Onu da sizə sonradan görsədərəm. Evdə ən favorit yerim mənim bura oldu. Bura çox qəşəndir. Buradan ışıq yanır. Axşam bunlar ışıqları söndürürlər, buranın orta ışıq yanır. Onu da çəkəm görsələrim. Dönə hələ belə qəşən oturub üçümüz söhbət edirdi, çox maraqlıydı. Çölü də yağış yağırdı. Evin hər tərəfində görürsünüz ağaclar. Özə bunlar təbii ağaclardır, şeydir. Sünidir. Mən də evdə sünidirlər var. Bir dənə desəm bu süni ağacdır. Bu hamısı təbii ağaclardır. Ortadakı təbiidir, bunlar təbiidir. Bu hətta təbiidir. Sonra nə var idi görsədim mən. Heç belə burada kamin var.
işlədmirlər ancə. Çünki evin istiliyi buradan gəlir. Opşudan və hədiyəydi. El Madrid Real, mənə güvən, mən sifarişi özüm verəcəm. Xoşuma gələcək. Sifariş. Harada sifariş edir? Zapravkadan. Gözləntilərimi aşağı tuturam, el var. Shit, local, yaxşı, çox keyfiyyətli. Shit adından bilinir. Shit, adından bilinir, yaxşıdır. Zapravkanın içidir bura. Eyni New York'a edirik. Yo. O şimdi yaram ki birine koymasınlar da. Jalapeno koymuşam. That's it. Ne mi, no hot sauce. Red Bull içirsen ha? Ne? Red Bull. Yo. No, ne içirsen? Alma suyu. Yok, öz. Kok içerim. Kola. Red Bull ne diyor? Ben Red Bull'u ilk yarımda içmiyorum. Gel. Şu kadar bir aparat dözme kofi geldir ha. Burada da her şeyler var. Özün ne istiyorsun geldi sen burada. Axıda geçsen pulun verirsin. Çıxdı New York'a edirik. 1 saat 36 dakika yolumuz var. 1 saat 40 dakikadan düştü 1 saat 36'ya. Elmar yanındadır. Gedirik filmin təqdimatını bir gün qabaq. Kontrol edirik her şey hazırlığa. Həm də oranın da zalı. Yani gezip dolanar olur görək. Yerler müəyyənləşdirərik. Qarışıq. Lazım desen, no cash'e geçecek her şey. Buradan gidiyor ya, no cash. Bu görüntü, telefonda da öyle çok açmıyor diyor kardeş. Haa, bunlar böyle etti. Burası mekanlarda da falan çok meşhur. Geldi, çatdı yaxır New York'a, propkasından belli olur. Redinden de belli olur biz haradayız. Çok güzel değil mi? Sanayi yerlerde, storage'lar falan vardı. Böyle anca hündür binalar uzaqdan geçen görsəniz. Yox, yaxından da yaxşı görürsün. Haa. Yaxşı da, yox, maraqlı. Vibe var da başqa. Var. Əsas odur da, o olanda adamı lezzet edir. Yani, New York arada bir gəlmə çox hoş olur. Qəribə yaxşı olur. Dövdən isə. Yaşamaq yox, mənə görə gəlib gedmək. 10 ili bir şey çıxadanlar. Bağışlayın dostlar, New York'da yaşayan dostlardan biri. Adam korkur bir söz mü? Bir şey diyen kim diyor, niye gitmişsin oraya ben sonunda? Oraya pis idi, niye kaldın orada? Hiç beğenmiyor bizim için. Sonra deyorsan ki, diyelim talebi olanda. Ama gittim de Los Angeles'ta yaşıyorum, sonra gelin New York'a. Adam bizi de sen tutabilirdi, normalde olur. O ihtiyarımız var da bize olan. Deyorsan talebi olanda eziyet seçirdin. O pulun yok, niye gitmişsin? Ayten Hanım New York'ta yok. Elmar Bey de burada. Resmi rəqəmlərə əsaslanaraq deyə bilərəm ki 231 nəfər yəni 230 rəsmi rəqəmlərdə dəli deyə. Ha baba, sən belə videolar şey demə. Satma şurayı. Əsən, screenshot eləyəcəm indi. Tribeca Pharmacy bizim ofis burada deyə bir yolda da Tribeca'da da. Nəsi var axı burada? Bura New York'un orası da var. Manhattan'dı. Bura Manhattan'dı. Manhattan'dı. Niye böyledi bu yanda? Necədi? Böyle garibay. Merkez değil de bura hocam. Ha ona göre. Garibay diyende neriz atıyor? Bura New York'un normal halı diyor. New York için garibay bir şey yok. Çok sık oldu ha. Hem şey helal oldu. Burada yani buranın terzi oldu. Burada Covid vakti bir tane sakin siliyor. Yani son ne bileyim son 50 ilde bir düşünmürem ki. Süper binadır. Böyle binalar New York'un içinde çok maraqlıdır. Ama maşını çok püstürürler orada. Şehre 5 dakikada girmem. Şu ülke 2 defa böyle maşını kasıtmış ama. Kardeş sen neyin? Düşük yolun ortasında saklayıp düz şey yok. Asas avarinini yandırdı. Oğlum oradan çıktı. Sitler o ya. Aksin sık tarihde ölüm yoktu. Buna bak hele. Biri geldi de bana bak. Yani burada düz yolun şeyinin ortasında sakladı. O kısımda fikirler şey ki harac edin böyle ortalama. Bu ne lan? Delikanlı diyor. New York hele John Wick'ti de. Baş işte. Şunu John Wick'i çekildi her deyken orada. Ay dedi. Mırt da.
Bir dakikadan birini buradan çatırır sağa döner. Ya düz geçsen, kabahtan döneceksen. Nöbeti o ne tapa bilmiyorum, yolun tapa bilmiyor. Tapa bilmeyen de istediği yere dönür, geçiyorsa ortada kalır, çantasına geçiyor. Hayır, lezzet tereniyim. Propka'da evinde. Geçen saat dönürüm, Allah'ım olsun tamam protiv yola çıkmışam. Polis özüm ben ki, sıx protive. Protivde kalmışam, polis de benim yanımda. Belki bir 10 mega protiv yolda gittik. Polisle bir yerde. Ve dalınca da avtobus gelir. Ne gelir protiv yolda. O New York'un normal bir halıdır o. Ürün sıxandı. Ha, biraz çetin de bu da başlı şey. O ben sana deyim de. Açıq deyim. Ben 7 yıl da bu böyle bir şey görmemişim. O yolun ortasında saklayan maşını görmemişim. Yani New York'ta her gün gireceksin onu. Bu daldalı. Yolun ortasında sakladı. Plus daldalı verir. Tezden propkaydı yerinde kabak kabak. Bu metin düşünür el el yedir o ya. Burada heç bir film. Bike sürə bilmir. Yani o kadar birbirine sıx saklayan lava vurur. O kapını açır. Bu gedir. Bu gelir. Bir de yaxşı sürə bilmir. Tezde başlayıp sürüm. Vur vur vur. Oradan garip bir yerdi ona. Sen de Bakı'dan gelmişsin, New York'u beğenmişsin diye. Herhalde. Nereden yaşılıydı, sürebilmirdi. Yaşıl dayandı, kırmızıda başladılar sürmeye. Kırmızıda geldiler, yoruldular da daha. Temiz Bakı'dı buraya, yani Bakı'dan net bir kral fark. Fergi yoktu buraya. Her Allah buraya geldi, deyir ben Bakı için tarıkalı, gelin New York'ta maçı süreceğim. Yan olmasın, ne var abi? Evet, yani. Take us to Mars. Deyir bizi Mars'a götür Lök.com. Ooo yaşıldı bu gidem ümürük. Totsun Bakı'dı ya. Bak kopya Bakı. Ben bunu 7 yıl bundan kadar başta istirəmişdim. Heç nə şişirdirəm, nə şey edirəm. Yolun ortasında maşın dayanır. Sürebilmişsin yaşılda, bak eyni Bakı isteyen yaşayabilirsin. Psikoloji yazımı yaşayabilirsin. Yaşı gerek. Bu biraz artist diyelim. Ama her geçen yani böyle bir şeyler bak, üçüncü defa görmezsin. Üçüncü defa yaşıl yandı. Gedebilmediniz de. Balaca diyor arkadaş. Balaca yerde çok adam yaşıyor ona göre. Arkadaş yani eleğin de bazı yerleri vardı. Yani ele bir problem yoktu orada. Zaman yaşılda sürüyor, kırmızıda dayanır. Yaxşı signal da veren yoktu bu kadar. New York'ta yaşayanlar Royal'ın bu sözlerine cevap versin. Çünkü ben artık New York'ta yaşamıyorum. New York'ta yaşayanlar, LA'de yaşayanlar yazsınlar ki səhv deyim yoksa düz deyim. LA'de böyle pazar görmezsin. LA'ya o kadar pis değiller. Her şehrin öz misyası var kardeşim. Bu şehrin misyasına bu uygun gelir. İnanırsan hamısı ağırdır ki LA'ya pis gündədir, LA'ya ne bilmiyorum. Uyanların mübahisəlidir. LA'ya bu əmidir. LA'ya bu əmidir. Bu əmidir LA. Yanım o yanım. Baba yaşıl yanım. Bak. Bu sefer gideceği söz. Bak bu dördüncü cehdi. Dördüncü. Baba yalısı peçirdi. Bravo. Yaşıl da iyi. Bak. Bu ne? Gelirdi biraz ya. Royal. Baba bak sürtme maşını. Başını sürtme. Baba bir girdi gördün. Eh sen. Sen de kardeş. Halal. Bacardım. Ya. Yok. Helal. Ama böyle eleme. Maşın girdi. Sen de böyle eleme. Sür. Yaşıl da sür. Bura. Hardan kim istiyor içeri de kardeş? Rıfayet silinliği şey. Asfaltta da şişe kimi. Yolun ortasında. Taksi diyor önce de yük taşıyordu. Bu sarı nömeri taksidir. T, ahırda da C olandı. TLC nömerlerdi bunlar. Bak gösterim boy. Bak bu nömrələr başı T ilə başlayan sonu C ilə bitən nömrələr. Bu Chicago'ya çox oxşuyur. Bu bir yandan Chicago'ya çox oxşuyur. Mən demiş də Chicago LA. Dar küçələr ki var, dar yollar falanlar, onlar bir-birinə bənzəyir. Burada sağa dönür ya. Aha. Ya çatmışıq da. Düz kinoteatr yanında. Şey parking var burada kinoteatr yanında. Yox. TLC. Bir propkoda 4 tane taksi kalmıştı. Bu da 5'inci. Bu da taksi. Hamısı taksi de. Daha önce başka bir taksi. Okey. Sağ olun sürüyorum. Bu arada kino çatırımız burada. Bir an parking tapırı var. Aha parking buradan sağa döneceksen yolun solundadır. Sağa sol. Okay. Bak taksi 11'deki taksiydi. Geldi kino tiyatraya yakınlaşır indi. Giri bir tarihde bak hazır.
Elmar Hoca orada gözləyirlər. Səhərdə nə olsa çəkib paylaşacağım sizlə. New York. Diş. Dentist. Ooo! Paga! Fotografi. California, New York, Miami. Büyük panelimiz burada o su. Burada büyük panelimiz. Su niye burada? Çünkü burada yemeği tavanlar var böyle. Yemeği ya da burada panel olacak. İşte büyük panel. Fakti kabakla orada süsü ipler de var. Kıraklara koydum böyle ki insanlar şekil çektirdi onun içerisinde. Yukarı atmosferi yaşadı. Şekiller falan bir şey. Bunu birisi var da birisi buradan geçecek. Buranın görüntüsü çok maraqlıdır. Yani maşın nədir, probka biraz çətindir, daha başqa məsələ. Amma belədirsə köhnə binalar falan, evlər, küçələr belə maraqlıdır. Chicago'ya çox oxşuyur. Bu yana hava havası Chicago'ya çox oxşuyur. Ama ben kameram çaykutu üstünde, sırf faaliyetlerine tutulacak, bunu çıkışa ya da çıkışa taraf koyulacak. Dayanmadan çekebiliyor musunuz? Dayanmadan yok. Tarafı yok. Arada bir. Times Square'a 1.7 mile neçə saat? 21 dəqiqə. Orada 21 dəqiqə. Bizdə 2.5 diye. Bizdə 2 dəqiqə qardaş. 2.5 oldu. Məhəmmədi də tanıyın. Məhəmməd fotoqrafdır. Floridadan gəlib o da. Elmarın sinif yoldaşıdır. Sinif yoldaşıdır, partnerdir. İşləyir ağır günlərdə, yaxşı günlərdə, negatif, pozitiv, yəni həmişə bir yerdə əziyyət çəkən olanlardır. Rəsmi rəqəmlərə əsasən Allah sən Allah. Bax. Elmar, sənə demişəm axı. Bax indi düşəcəm maşından. Yalancı da deyil. Ay başda bu sən. Əxlaq qaydalarını pozursunuz. Bax oradan çıxırdım, arxadan taksi gəldi, məcbur oldum. Elə sürmürlər də. Əxlaq qaydalarına özü riməni də vurmamışdım. İmkan vermədim mən. Sən mənə gəlmə, əhvalım yaradı. Mən sən diş getmədən sənin dalı, sənin maşından gedək. Ay yox, dünən maşın sən belli. Sən əxlaq normal azətim, onu deyirsən. Yox, edirənlər, ey. Yağış yağır, göz gözü görmür. Qaz verir, tormoz verir. Deyirəm, Elmar, qardaşım, yanında adam var da. Yəni, tək oranda sürdü. 27-nin avtobus şoförləri var, deyil mələ. Yaxşı şoförləri kimi. Ondan sonra yaxşı başladı sürməyə. Sən gördün mü, belə əxlaq qaydalarını pozdu, belə pis oldu, belə kədərləriniz oldu, mənə də ağlamaq tutdu, biz özümü saxladı. Unurqa, qarın, bütün ağrıları yaşdı. Deyənlər hələ başlayan kimi bir dənə qaz verdi, az qalmışdı, tırın altına girsin. Qardaş, bir dənə inşallah yol verərsən, gəldi. Aşağıla bax, Elmar, oydu. Mən atamayım, üçü bir dənə gətirə bax. Bolim, çox sağ ol, mən tez edin, belə yaşasın, tez çıxsın. Ay yox o qardaş. Gelmirlər qardaş, bunlar tərpənmirlər. Sən girəcəksən, peşəxoda görürsən. Sizin hövsələriniz yoxdur, mən başa düşürüm sizi. Ya hövsələ yoxdur, New York'da sürürüm. Ya, LA'da belə, mən tərəflənməyəcəm LA'ya çox. Amma həqiqətən də LA'da belə maşın sürmürlər. Tərəflənmirsən. Bak, yolun ortasında adam geçsin ha. Heç kim dönüb o yola girməyəcək. Ha, Miami'de de böyle. Hə. Kəməri bağlısan sən. Mən söhbətimə eləyim, tutarım bağlayayım. Qardaş, mən Əxlaq dərsi yesin. Kamerada oturup kenar bağlanır. Şimdi polis saklayacağım, cermeleyecek kimizdir. Kalmış, kalmışı, bir, iki, üç, bunun yanındaki dört, o da taksidir. Dört tane taksi kaldı. New York'ta dediler ki taksi çok. Akura nerede gelir? Baba bak, önündeki maşın o da taksidir. Bak geldi. Dayak o da taksidir. O da taksidir. Hamısı taksidir. Bu taksidir. Neden buna bak, o taksidir, onunla bağlanmak ya taksidir. Sağda da oradan taksi çox deyir burada. Rav 4 də taksi ibarədə var. Sağda dayanan Rav 4 də taksi. Hamısı taksi. Hamısı taksi. Bu private company-dir. Bax, orada dayanan parkovka maşını taksidir. Qabağındakı taksidir. Orada da dövlət maşınıdır. Sonra yenə taksidir. New York'da taksi yaxşı qazanır da. Taksi şəhərdə qəşəngdir. Hamısı taksidir. Günə bir 200-300 vururlar burada. Ancaq bu 5 dənə boroda 8 milyon adam yaşayır. Hələ qıraqdan bura işləməyə gələnlər demirəm. 15-20 milyonu keçir. LA'da deysən 14 milyondur. Yox, Los Angeles başqa, şəhər başqa. Burada sırf şəhər olaraq balacı balacı gələnə gəlir. Burada işləməyə gələnləri zad demirəm. Ancaq burada yaşayan 8 milyondur. Yəni burada maşın sürmək mümkün olmadığına görə cəmaat taksi ilə gedir gəlir. Metro zad da barda. Hə, maşınlarını parkovkada saxlayırlar, taksilərə gedirlər. Hə,
bu niye yolun ortasında böyle eləyir? Nasıl taksi saxlatır da? Bir daha onu çək, taksi saxlatır da. Taksi saxlatır da. Biz tərəfdə Şahmarın telefonu olmuyor. Nə qədər əl eləyib bir dən maşın, yalvarıb ki, bir yer deyin. Necəsə mən bir taksi stop olsun yerimdə. Heç kim götürmür. 20 dəqiqə qalıb çöldə. Doğru. Heç kimdə. Yəni ancaq telefonum orada. Hə, siz tərəfdə. Hə, elə bildim burada. New York'da, yox, New York'da bir dən əl eləyirsən, kimsə gəlib saxlayır da. Taksilər var, private company-lar işləyirlər belə. Hə, daha Uber zat da gəlir saxlayır ki, 20-30 dollar bir adam. Hə, Allah. Yəni negosiyat edirlər də. 10 dənə baxırlar bir. Videoları necə ver baxır? Axırıncı 16 idi, 18 idi. Hə, yaxşıdır, yaxşıdır. 6 idi bundan da bakı videoya. 2 qat 2x artıb da yəni. Super, super. Kanalımın adı nədir? Kanalı aşağıda linkdə buraxın. Verirlər, verirlər. Baba, yaxşı burger var burada da, Shake Shack-da. Hə, mən buram tüz bir dəfə yedim, yaxşı olmadı. Bir dəfə oldu o da. Amma belə həmişə fresh olur bu. Bunun ən ucuz cimidir. Nədir bu? Cim Blink-dir. Bunlar 16-18 dollar aylığı. Çox ucuzdur. Amma şey yoxdur, pul yoxdur, basein olur. Yəni yoxdur basein var. New York-da olmur. Hə, bir də Match Point də var. Onlar da ruslarımdır deyə papalarının qiymətləri qoyulur üstünə. Çox baxdır. Bizdə desən ən ucuz LA Fitness-də qaldı. Yo, Pink-dir desən. Yo, Planet, Planet. Planet, hə, Planet ucuz. Prosto mən bilmirəm ora kim gedir ora. Planet yaxşı olmur, çirkin olur. Yaxşı, Planet qəşəng yer deyil. Amma LA Fitness özü də yaxşı deyil. Amma həm də Planetə getmişdim, düzdür. Başqasının şotuna. Tərtəmiz postyan dizinfeksiya zədəlidir. Yəqin adam azdı sağ olduğu yerdə. Yox, sənlə buydaydı. Usta bir şey deyil, heç bir əhəmiyyət yox. Yox, trenajor yeri böyükdür. Yox, trenajor basit. Oray, bura Toşni Chicago. Sənin canın üçün eyni vibe. Bura baba tüstüyə bilər, yerdən çıxan tüstüyə var ayaq. Bura New York tüstüsü. Ən sevdiyim maraqlı tüstüdür, da. Kino. O, mənsiz bu evləri qızdırırlar. On tarıdır, bir də ki, laundrylərin tarıdır. O, həmişə göstərir, qırmızı işıqlar, tüstü, tüstün içində adamlar qaçır. Parking tapa bilmədiyi üçün bir dənə saxlayaq. Məsələn, səfiyə yürüdün. Niyə üçdə heç vaxt parking olmur. Yəni tapacam baxarsan, mən bilirəm. Sağ ol. Elmar tapa. Burada saxlamaq ancaq gərə aralara girir. Burada da bir gündüzdür, işıq var. İşıq çoxdur. Transfer bəyətdə 24-7 işıq var. Reklam o qədər olanda da işıq var. Burada yenə də çempionat keçirir. Niyə dayanıblar? Ha, çempionat TLC, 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 hamısı taksidir. Hamısı taksidir. Görə bilədir, o bilədir. Buran işıqları, Las Vegas'ın küçəsində şey var, onun da biraz oxşadır. Hə, köydə Old Las Vegas, şey, Downtown, hə. Əvvəlki Downtown isə də, yoxsa şey isə, stripit isə? Hə, stripit isə var, bir az var. Yəni binalara fikir verməsin, işıqlar haradasa onu xatırlada bilir. Göstərir, məlumat üzəyi. Los Angeles'dan buradan salamlar. Hə. LA'dədir də, Mart'da olma. Siyah boylu yaxşı köllər var bu barədə. Haqqı da verəcək köllər var. Hə? Hard rock olub ya. Buradan dönməyə o qədər maşın dayanıb ki. Filmin yoxdur, akşamda transferdə səhər. İndi bu bir dənə bu deyir. Deyir, eləməyə ancaq düz deyir. Anasının seyirli lampası da oradadır. Dönmə, dönmə, dönmə. Dönmə deyir. Bu da bak, ışığı az da var arkasında yazdı, koyup şey. Ne oynuyorsun öyle yazdı? Only bus. Only bus. Şöyle Times Square'dan çıktı, bilinir. Karanlık ucu akşama düştü. Düştü ya. Düştü ya. Hep bir şey, cezuri, parting. Parting. Parting ne ki? Parking tabi bir maşa saklıyor, ayakla. Yol var idi ya. Oranı düz keçmək lazımdır. O biri tərəfdə. Bilirəm nədir sənsə. Bura girmə, bura girmə, bura girmə. Gör nə qədər maşın var burada. Bir şey işıqlandı şəhər. Ya gəldi yenə həmin çeyrə. Gündüz olacaq. Ona baxıram. Çox dəhşətli keyfiyyətdə böyük skrinlərdə. Mən belə skrinlər sözünüzü görməmişdim. Nə yalan deyim. Birinci dəfədir bu qədər keyfiyyət. Amma kamerada çox pis düşürür. Kamerada pis görünür də, ona belə baxmaq lazımdır. Bu tərəfdəki yaxşıdır, o tərəfdəki çox... Tanış verilə təzə skrinlər, bu aval skrinlər. Ha, onu görmək istəyirəm. Oo, şədə.
Təsəvvür edək ki, o adam suyun altından belə batır ha. O batma hərəkətini məsəl o qədər professionallara gətirdilər, o suyu diving eləyənləri. Diving eləyənləri birincə anatomi qalan hərəkətləri. Sonra onların hərəkətləri o dipdə olan balıkların hərəkətini diver görə bilərəm. Mən sürətlə park edə bilərəm. Mən amma görürəm ki, qurbanım, commercial after 6 pm da. Məndən pəncərə açılır. Nə qədər? After 7 pm deyib bu commercial. Hə? Bura commercial olur after 7 pm. Except Sunday. Today is Saturday, Sunday-dir qardaş. Except Sunday 7 pm-dən midnight-a kimi park edə bilərsən. Neçədir? Ha, 6 pm neçə? 6:10. Nə qəşəng saxlayıblar ki, bunlar gərsin. Hə, 7 pm-ə kimi olur da. 7 pm-ə qədər yox, 7 pm-dən səhərə qədər. Ha, okey. Gece 12'ye gün. Mesela ben 6 PM idi yaxı. Burada bu sizin eve de, ha? 1 saat 3 dakika. Ha. Ha, onda gülen de 3 saat gelmiyor ki. 1 saat 3 dakika. 2 saat yok, belki tez gelecek. Birazdan da yap yaxşı vaxt olacak. Ha, 1-2 saat de uzaqdayır onda da. Çatın Manhattan'dan çıkmak. Buradan çıktı normallaşır da yol. Manhattan'dan 1 saat buradan çıkarsan. Yaxşı ne inir? Böyle danışırım maşında hele. Hadi bir 50 dakika söhbet edin. 7 olsun. O rastxat deyil ki, o reklamdır. Ha, bu ne reklamıdır? Bildiği reklamı. Bildiği reklam. Bildiği reklam. Bildiği reklam. Düz gelirim kardeş. Çütte andırıyordun korkuyor. Kertte deyip içinde. Sen de dönse arası bu. Yapınca sen bunu göster. Ne var ne zaman onu çekiyor. Ne olsa da basın. Bırak hadi çıkart. Yavaş yürüyorum ben yavaş. Dalga sığma ver. Evet sağ ol. Kırımdan Mahmut'un BMW benim de geldi. Ona da o girdi. Ya ya ben o maşın arkasına ben bakın babaya. Ahırı bir tane parking taptık. Bir 45 dakika gecəzəndən sonra bir dənə parking tapıldı. Davadan 40-dan sonra maşınımıza butul qazladı. Az qalmışdı da butul qazladı maşını atırlar ki, burada niyə saxlayırsınız? Taksi şoförü idi, yəni ona görə qədər. Kostrov'u gördüyü indi gəlmiş şurada New York'ta da çox böyle qəribə rastlaşma oldu. Türkçülərdən. Real, real deyir bu kim diyor lan bu hala. New York'ta gələsən Manhattan ortasında Kostrov'u görəsən bu garibe bir halıydı. Yorgun daha şey taksitleri. Bir şey daha kur var burada. Saati de dəqiqəsi 6 dolara çıxdılar. Dəqiqəsi 6 dolar. Ha. Dəqiqəsi 6 dolara çıxdılar. Oradan dəqiqəsi 6 dolar. Saati də biləm. Çeyin içərisində, parkın içərisində dəqiqəsi 4 dolardı. Sədd parkın dəqiqəsi 6 dolar. Aa, dəlxana diyorlar. Bəli, burada klip çəkilişlərimiz gedir hal-hazırda. Klip çəkildi. Polis burada qalıb poz verir ki, onunla çəkil çəksin. Yəni onun çəkilini çəksinlər. Məşhur o kırmızı. Məşhur o 3D şey. Ekran. Evet.
Dehşet soğuk olur, donmuşum burada. Elmar sen ne dedin? Üşüyorsan yoksa? Ben üşürdüm, başından düşüp girecek ki tiyatro çıkacağım. Ben bu kadar küçüğe geleceğim. Aa, çok şey soğuk diyor dehşet. Adamlar nefesli. Ama buralar adamlar çoktu, vibe'ı başkadı buralar. Hem soğuktu, okey onu koydu buralar ama belirtse her şey meraklıydı. Bumblebee de buradaydı. Polise verim ve polis olanı seçmemi seçeyim. Bir tarafta da saat 8, 9, 10 önce hayat ölür. Burada ama emelli boş gece hayatı var. New York'a. Gece hayatı. Ses güldü. Siz sırbağa gelmeyin. Bu neyse tanış geldi bu. Özbek'ti. Özbek'ti yanısı. Orta yedim böyle şarara için böyle böyle gidiyorum. Bir defa kaçtığından gelmiyorum. Hamısı ya kaçtığından ortası ya da kaçtığından gelmiyorum. Kaçtığından gelmiyorum. Bu belli gireceğim indi Allah'ım da sen. Söyledi sen kime ne? Söyledi sen kime. Başladı da. Elma. Neye niye yakın? Gede bilmiyor yakın. Biz bana kendine çıkıyorlar böyle bize. Gene biz bak şoför kime ne çıkıyor burada. Elma niye kamretisine gaz verirsen? Kamretisine benim yok. Yok sen niye kamretisine gaz verirsen? Bir kişinin kabağında şarara kimi gidiyorlar. Ben nece diyeyim? Kamera seçen için başta gazlatır mı? Bir telefon zenk gelende danıştığında şey gazlatır. Bir de kamera. Allah burada yavaş sürürse, elə bilək hamısın başa çıxırlar. Gələ çıxarsan başlarına onu deyansınlar. Hə, başa düşdüm. Bildin də. Başa düşdüm. Bilmədim amma başa düşdüm. Siz niyə hərəkət siz niyə? Siz əvvəldən verəydiniz yoxsa? Bu hərəkət. Alda şarı yandı da bu hərəkət nədir axı? Gedib onu keçmək hərəkət edir. Qalansa saatlar. Maşına verdiyi pul axırıncı sentinə kimi yəni şeydir. Maşın drift edəmək var, dönür, düşür xəttə. Bu maşın yanmışıq gedməyəcəksə yəni. So, gəldik, çatdı Elmarın evə New York'dan. Hal-hazırda evin bağçasında, arxada. Və steak edirik. Elmar, biraz öyle bir şey oldu. Bir de gidiyoruz. Steak'imiz hazır. Yani Nusret hara biz hara. Yani... Elmar da, Elmar da bir yana gelsin. Elmar da. Ortası olabilsin bir bağda şey kalsın. Dada. Bu var. Ay seni ölürüm sensin ben. Elmar'ım. Bu var. Bu ne diyor Elmar? Bu var. Bu film diye. What are you doing? What Paul is doing? Wow. Trying to eat cards? Ow! Ow! Bu ne? Bu ne? Sen buranı seçmiştin. Dedim ki akşam çok bir romantik bir abu hava var burada. Böyle ışıklar senin ortadan bir ışık yani. Armanız tırağında çay. Elmar Bey şimdi danışırsa biz de kulağa alsanız. Burası Elmar Bey dediğin yatı. Elmar Bey yatı var da dur ayağına. Bayağı yolda maşın sürüyor. Ne yapıyorsun? Sen yatırsan süresi dedin be. Değil mi? Sağlık düşmen diyor özüm sürüyor. Kendimi de yatı yata gelmişe. Uçak burada var. Sabah olsun hayır. Bu günler Elmar Bey'in təqdimatıdır. Ama ne dese oldu, bu günlerin ne kadar adam xəstələndi, diyor mu? 6. gün. Dünənlər, akşam, mesajlar geldi ki, xəstəyik. Statistika çok yüksək. Hə, 6 bazarlar. Bizim uşaqlar da qızdırırdı 6 bazar. Dedim, bu nə, hikmətdir? Deməli, nəsə vardı bu 6 bazarda da, qardaş. Yani, böyle, yaxşı mən xəstələnmədim, samolətdə. Bəstədən o ya. Bəstədən, eləmədə, belə səhərdə bakaylar. Neyse, bir şey dedim, başka şey görürsə dedim. Çönül xoşlayır pendiri. Bak, bir pendir, iki pendir, üç pendir, dört pendir, beş, altı zor idi. Devamın baktı. Çönül her pendirden alıp, ama bir tane pendiri almayıp. Yerin razı da yani bir tane şey yoktu. Bu kadar var biri yoktu yani alınmadı. Başka ne var üstte evde? Getir onu da getir.
Gör nə var hamısından gətir dadına baxaq. Bu peynir festivaldır. Kilo peynir festivaldır. 100 faiz. Başka evde başka ne var işte? Sabah hastaneye gidiyorum. Sabah. Hastaneye bir sabah hastaneye. Sabah ben de hastaneyim eve gideceğim. Aa bu nedir bu? Estağfurullah. Bu ne diyorsun ki peynize bakar mısın? Bismillah. Bismillah de bir estağfurullah deyip bakıyor da yani. Çok muhteşem. Muhteşem kabı iyiler şey diye. Bunu yemeyip baksam da öyle mənim bəsələdir yani. Mənim nəticəsində qabızalı yiyirsən da. Bugün nəyəm sən bunun dadına baxır. Deyir, elə bir çiftlənmiş dad və dadı var. Baxsan dadına. Deyirəm, ya sağ ol, mən istəmirəm. Bu çiftləndi də. Deyirəm, mən istəmədim də. Qabızalı möhtəşəm bir kənim. Bu yekər çox ideal. Çox dadlıdır. Saat 12-dir, hazırlaşırıq. Birazdan önce New York'a tərəf yola çıxacaq. Açıqı gətirməmişəm, elvanın açıqısını takmışam. Mən cəlb üstəyir. Açıqı matrisanın açıqısı. Gel özüm bilen böyle bir şey alalım. Kardeşim oyundan almıştı bunu okşar bir şey. Gel hemen de alalım. Maralı görsen de şey. Ha, ne oldu aç. Temizde bunu. Arkası temizdi ki Elmar. Temizdi yok temizdi. Ha, bu maşına uğursa maşından temizdi. Hazır hazır. Gedi çözü gelmiyor. Biraz tez, biraz tez. Üzme yaksaklarımızı öyle şeyler pillerini getirin buradan. Ben getireyim. Sen de üzen sen. Olur üzenim ha. Çok derneydin. Ben nefes. Hizmet izleydim hemen. Ben nefesim kesildi hemen. Elmar. Paylaşanda ne soruşlar? Elmar'ın diyor, üzüne ne olup diyor. Və teleqan deyirlər. Bir də əndi nə də bu nədir də? Bu day cəmaat dəli oldu da. Bu dəri xəstəliyidir. Dəridən melanin çatışmazlığından. Aha. Bax belə pigmentlər yaranır. Elə bir ki dəri rənglənə bilmir. Və bura rəngli olan hissədir, bura rəngsiz olan hissədir. Dəri rənglənə bilməyəndə, yəni naturası dərindən əslində bütün dərilər ağdır. Qara dərilər də belə olurlar. Sadəcə melanin dərinin rənglənməsi üçün lazım olan maddədir. Olmayanda vitiligo olur. Vitiligo olursa bu xəstəlik nə etmək lazım? Günəşə çıxmaq olmaz. Hə, bu günəşə çıxmaq olar, yay günəşə çıxmaq olmaz. Bu günəş əksinə sezon günəşi, hə, qışda əslində bax düzəlib bunlar mənə dəyişib düzəliblər. Gözümün altdakılar azca düzəlib, amma bunlar daha bu günəşin hesabınatdır. Əllərimin üstü qaralı, bəsində əllərim tamamilə ağ idi. Təzədən pigmentlər yaranmağa başlayır. Məsələn onda vitiligo haqqında aşağıda Wikipediyada məlumat. Linki aşağıda buraxacağam. Təqdimat günüdür. Maşını park edib saxlamışam. 15 dəqiqədən çox axtardım, yer tapa bilmədim. Axır pulu parkingi tapdım. Yaxşı tapdım. Saxladım orada. Hava biraz soyuqdur, külək var. Amma çox da təşə soyuqdur. Külək sən də hiss edirsən buranın soyuqluğu. Belə də normaldır. Biraz qarışıq şəhərdir bu New York. Sözün açığı xoşuma gəlmədi. Yox, biraz dəlixanadır, kontrastı çoxdur bura. Adamlar da belə qəribədirlər, belə agresivdirlər. Yolda maşınları çox püstürürlər, siqnalın biri bir qəpikdən. Nəmi, heç kimi gözləmir. Rava burada görsən, belə bilmirəm, qəribədirlər, çox qəribədirlər. Məsələn, mən LA-də deyirdim, maşını belə yaxşı sürmürlər. Amma bura gələndənsə başa düşdüm, LA-də başım yaxşı sürürlər maşın, burada maşın sürürlər. Məsələn, keçmək olmaz keçirlər, dönmək olmaz dönürlər. Məsələn, yolun ortasında belə kim nə istəyir maşını saxlayır, o orada saxlayır, belə də aləm dəyib bir-birinə. Adamlar da övgəşir belə, kim nə də istəyir, haradan istəyir keçir, protiv girir bayqlar, nəmi? Bir-birin üstünə cümurlar. Dürənlər bir dənə taksi böyrümüzdən keçmək istəyir, siqnal verir, üstümüzə kuşku zad atdı, zad ələrə. Dərlərə şeylər, indi o videonu bu qaramda baxarız. Başların xərəf kimi özlərini aparırlar. Poster asırlar. Var bizim küləyə gələn.
Yaxşısınız. Onu biraz boşluğunu alacak bey, lazımdır. Ne lazımdır? En o axır maşını bilen park elədim. Sağ olun, keyif tapdın yer. Yok, pulla. Deyirəm ki, 33 dolar axşam. Deyirəm ki, Royal maşını park eləməyəcə deyirdi. Könlendirəm ki, Royal'ın New York'a bu kadar sevgisi kalmıştı sağ olun. Parkovka axtardığı vaxtı bütün o sevgiyi de çevirdim. Təsadüfən obrisi yerə getdim. Gördüm ya parking, döndüm içəri. Dedim, neçə olur olsun sağ olun. Dedi, midnight'a kimi 33 dolar. Dedim, hə. Mən də əslində ucuzdur. Ağlıma gəldi ki, çünki obrisədə 2 saat limiti var, onu çox saxlayan versən. Amma bugün nə sandı idi, prinsipi saxlamaqda, amma okey. Möhtəşəm bir açılışa şahid oluruq. Yemək hanı var yemək? Acın nədir? Gedirək, orada park biz doldurur, onu mən götürəm. Nəyə, bir yox, forget it bari. Dur, gəlsinə, sağ olun. Az qalıb jüqtarın sualları verirək. Mən hər şey super gedir. Qardaş, mən fəxr edirəm ki, həqiqətən hepiniz təşkilatçılıq edib və mən orada iştirak edirəm. Qardaşı, qovu, harbi, qarabların yaxınlığının hissəsi olmuşuq. Həbii ki, bu qədər qarabını görəndik, xalqın müqayidəsi həqiqətən böyük iş olsun. Gəlmiş evdəyik. Hər kəs yorğun idi, Elmar da yorğun idi, amma Elmar
Həyəcandan oradakı kadrları yoxlayır. Materiallara bakır. Çünkü benim bir şey çekimler. Karanlıklar biraz şey zevut, dəhşət çoxdur. Bir dən mənim kadrlarımı da açarsın, mən çox narahatam. Mən yüksək səviyyədə olan... Yəsindən ştatikdə olan kadrlardan inanırsam bir şey gözləndirəm. Bəzilə əldən çəkmişəm. Əldən çəkdirlər də ki, o da olsa xeyrimizdir. Tədbiri qoy bir qırağa, oradakı o Azərbaycan bir yerdə yığılmağı. Bu nastroyu mən sonra dəyişdim. Yaxşıdır, onu görsən, dəyişdim sonra mən. Özü biraz nəsə getdi, açdım deyəsən. Mən açdım, gördüm, zərinə verir. Hə, indi bunu dəyiş. Dəyiş, bunu dəyiş. Hə. Bu belə olmalıdır, belə yerə... Qaranlıqda ümumiyyətcə o S-log yersizdir, yəni o mənasız bir şeydir. Bu kadar möhteşem olacak. Necə də elmi var? Süper. Bu qəşən kadırdı, hə? Çox hamaçlar. Sabahınız xeyir. Bu günləri axırıncı gündür, birinci gündür. Gedirik indi bu günləri. Bir iki aktivitlər var, onları eləyəcək. Ondan sonra Elmar mənə yola salacaq aeroporta. Deməli, nə inirik bu günləri? Gedirik, bunların evin yanında çay var, çayın yanında bike sürməyə. Ondan sonra gəlirik, steak eləyəcək. Kişən sifərə axşam elədik, xoşlarına gəldi. Bu günlərdə gedməmişdən qabaq bir dənə steak. Onu eləyirik, ondan sonra Elmar məni aparır saat 4-də aeroportda, 5-də orada olacaq, 1 saat uzaqda da aeroport. Və bu günləri maraqlı gündür, axırıncı gündür. Dürənki gecədən də oturmuşuq, danışdıq, biraz müzakirə elədik. Nə necə oldu, daha yaxşısı necə ola bilər, onu fikirləşdik. Könülün də, Könül rəssamdır bu arada. Könül çox güzəl rəssamdır, çox möhtəşəm xalça rəsimləri var. Yəni, xalçaları çox detaylı çəkir. Könül də sərgisi olmalıdır bu yaxınlarda. Onu biraz söhbət elədik, dünənlərdə axşam. Vaxt olsa, alınsa, hər şey yaxşı olsa, mən də sərgidə iştirak eləmək istəyirəm. Mən də olmasa, Aytanı göndərəcəm, iştirak eləsin. Hazır, indi yürbani istiləşir hava. Qoyuruq Zəriyyətqaya, bütün qələsikətlərə. Hələ qoymamışsa. Gecə idi, qurbanım. Mən gecə gəldim, yatdıq da bizə. Cibiyə bax. Cibiyə baxmadın, yanlarımı yatdın. Cibiyə baxmadın. Sən güləndən də gülürdün ki, yəni ora gülürdün. Yəni ora gülürdün. Gəl, götürməyik batareykasını çönüldə, sonra batareykası xarab olacaq, çıxar bunda bunu. Bunu da batareykasını çıxartmırlar. Heç də, Elmarda bunu çıxalmadı da Elmarda, davaca heç şey edəm. Sənə bərəkət eləmiyin də, var mənə qarşı bərəkət eləmiyin də. Dürənlər film təqdimatı olan adamım. Sən batareykaları çıxardın, o batareykaları çıxardın. Qarajı o qədər təmiz saxlayırsan Elmar, inan sən gel öz qarajımızı təmizləməyim gəl. Bizdə də bugün nədir Elmar? Oğlum, bir ay bundan qabaq tərtəmiz eləmişsin, sonra... Ayaq, xeyri yoxdur, xeyri yoxdur. Sən ordunam, qanımda olmadın, nədir, sevilməm, alınmır qədər. Bilməm, ay. Bizim qonşuları arada baxıram qarajlardan, görürəm, yox, tək mənim belə də öyrəm. Yox, hamısı təmiz deyil. Çox nadir hallarda dəhşət təmiz qaraj görürsən. Kimin evində biraz həyat çox aktivdir. Onlar həmişə qarajda etkindir. Hə, elədir. Düzdür, mən divarlarda düzəltdim, çünki hər şey divara geçsin. Gördüm, həm də divara, həm də yerdə. Mən də bir dəfə elədim, qəşən də təmizlədim, sonra yenə nəsə oldu. Divarlar nəsə oldurdum divarları, yenə də nəsə olur, bu yenə bomba düşdü, bilmirəm də qardaş, bu bir cür həllin təhavirdən məsələdir. Hə, indi olur da, yəni, təmizləyəcəm, yox, söz verəcəm. Məndə də elədir, yəni, onca sənə qınya bilmirəm. Mən dibə qədər gedəcəklər, buralar boş olacaq, çox yeri var, dolub boş-boş, gəzə bilmirsən. Sən tap, mən gəlirəm. Mən gəlirəm. Soyuqdur. Demək, Amerika evlərində paltar yumaq üçün yer ayrı olur. Bu paltar yumaq üçün. Paltar yuyanlar həmişə ayrı olur. Bir qurudan olur, bir də yuyan olur. Yəni bu, bilmirəm, Azərbaycanda mən olana qədər yox idi. Bəzən deyirəm, Azərbaycanda filan şey yox idi, nəmdə, indi var. Onca deyə bilmirəm, necədir, nədir indi, bəlkə indi dəyişib. Amma mən olan vaxtı deyəndə başa düşün ki, mən 7 il bundan qalan söhbət edirəm. 7 il Azərbaycanda yoxam. Bu illəri görək, gəlməyə çalışırıq, amma il bu illəri çox fərqli girib. İlin əvvəlində, keçən ilin ortası, axırında planladığımız şeylər bu ilin əvvəlində görürsən ki, istədiyin kimi gedmir.
Görev de, görev kismet olsa bu illere gelecek. Olmasa da evi next year, bu illere. Burada niye cevher de kısmı burada kalırım. Fırlanıram, gelirim burada. Tüncünden hoşum gelir buradan bakmak. Maraqlı bir görüntüsü var. Bu illere bilmiyorum, bu illere görev. Elmar da bu illere planlaştırdı, gelmeydi. Elmar! Dönem bu illere her şey istediğimiz kimi olsa bir yerde giderdi Azerbaycan'a. Diyorum her şey istediğimiz için onu da gidmir. Geçse gidezeydi. Elmar üçüncü bike'ı çıkarttım. Ben bilmedim hansını götüreceksin. Şimdi götürüyor bike sürmeye. Hazırlaşmışım. Kömür özel zeylerim verin bana. Deyir burada sürende eller donur. Hava aslında bu ne o kadar soğuk da öyle. Sen hansı sen şey? Ha, onu çok balazı. Ondan bende de var evde. Prosta şeyi yoktu. Nerede onun adı? Bundan bende de var. Prosta bu yoktu bende. Ne? Bu da. Pedal yoktu. Pedal yoktu. Kimse bu zayıf kaybolur. Kimse bu zayıf kaybolur. Çok muhteşem bir kesitti bu. Bu zayıf kaybolur. Arada birbirinden connect etmeye lazım değil mi? Çok güzel. Bu bike'lar hem elektrikti, hem de ki manualdı. Onca bunların üstünlüleri çoktu buradan. Ekranda görsedir her şeyi buradan değişsin. Özümüzden nasıl götürüyor çay falan içmeye? Götürdü de. Bir tane görsede o mühteşem bu şeyi. Bu bunun içinde. Say boyu orada geçen. Bu düşünce bak. Beh. Çayımız hazır. Görüm şu karat ne yapıyoruz öyle. Bunlara Aytent'in seçeceğim, heveslendirsin. Heveslendiriyorum onu. Evet. Ha, canım hazırsan otur gidin. Kasma takarsan. Ha, takacağım. Ben hazır. Ümit edirəm. Yolda mənim göründə qoxmayacaklar. Elmar deyir, kaska sen yaxşı qalır. Deyirəm, heç sana şübhəm yoxdur ki, pis qalır. Yok, daha yaxşı qalır. Fotoğraflar hər kisə yaraşır, ne kadar? Bir spesiyon olanlar o şeydir. Təmiz dayıda yoxuşam bunlara. Elmar hazır. Gedək. Gedək elbette. Möhtəşəm. Əldəklər də hazır. Atıqımız da heç də eynəyimiz. Gətdik. Yüksək səviyyədə. Alacaq şiirin sözü və edəmə. Hazır mıyız? Mən yoxlayayım bir dənə bunu. Hər şey mükəmməl. Mükəmməl görsənir. Ha, gəldi çatdı parka Elmar bəy. Parkız çox qəşəndi, xoşuma gəldi. Hala buraya parktör məhəllə. Çəkə-çəkə indi yıxılacağım. Bir dənə kadrın badına gedəcəm indi orada. Könür şey yıxılır. Kaskın anır könür. Ayaqdan çıxdı. Gözdü. Gəldi çatdı parkın yarısına. İndi mən video çəkirəm deyə dönə bilmirəm. Elmar gelinden bir tane geçen çay içeceğinde burada. Evden çay getirmişim. Geldi meşen kenarında çay yakır. Çayın yanında oturup. Çayın yanında oturup çay içmeye. Bu indi bir çay içtim sefliyorum. Zor ettim yok düzdürüyorum. Elmar. Deyirəm ki, indi çayın yanında gəldi oturub çay içməyə. Sor etdim, dəyəm bir dəqiqə, çayın yanında oturub çay içməyə düz dedim, yox səhv dedim. Düz dedim, çayın yanında çay. Əladır, əladır, hər şey yüksək səviyyədə. Ay, doğrudan qəşən. Sen buraya yazdın, gələsən. Sen deyir, buraya yazda gələsən. Onu başa düşen başa düştü. Onu bu videoya bakan 2-3 tane adam başa düşürdü. Yani çok adam başa düşürdü. Bunu İlçin başa düşürdü, Elçin başa düşürdü, bir de Ayten başa düşürdü. Buraya hazır cevap verdi şey. Sen kendime danışırdım, sen durdun çıktın gittin. Sonra danışırız. Hayırlısı.
Her şey mükemmeldi ama şokolatlarımız eriyip yaptı. Termos istedi, dayım onu isteyen birbirini yandı onlar. Emiyor, next time. Evet, evet. Her anladım. Şey mükemmel olmamalı. Onu da karşıladı. Ondan sonra ne oldu? Herkes bilir. O kadar cennet. O kadar derne cennet. Sahibiz içiyor. Oturmuşuz, bak neden söhbət edirik. Bizde de böyle kənar rayonlarımızda böyle meşeler çoxdur da. Mesela bizde burada pulsuzdur. Bak görürsün, gəlsən barbekü eləyə bilirsən. Özün için bişir düşür, tuvaleti var orada, besetkası var oturmağa. Mahiyyəti bir şeydir, hələ də uşaq parkı da var balaca. Düz bu, şəhərdən biraz kənardadır da bu. Bizde de böyle yerler var ama Elmar Bey, niyəsə bizdə belə şeylər yoxdur, olanda da pulla olur. Hə, onu bilmirəm. Adi dənizin qırağında iki dənə besetkə qoyurlar. Oturan kimi ofisat gəlir ki. Gəlir, hə. Bəlkə mən özüm evdən gətirmişəm bir şey. Bəlkə mən çavab eləmək istəyirəm özüm. Bundan da qəşəng gölün qırağında parklar var. Bu çox önəmlidir. Bu təbiət çox önəmlidir. Təbiət istəyirdi adam. Bizə gedirsən. Burdan neçə dəqiqə velosipedlə gəldi? 5 dəqiqə. Bizə də yolda çəkiliş eləməsin. 5 dəqiqə velosipedlə bura gəlmiş evdə. Ya bu parklardan qabağa keçən Lion Park var, Deer Park var, çoxlu parklar var. Nə qədirsən belə park var. Hamısında oturursan. Downtown-da burdan bura 10 dəqiqəlik. 5 dəqiqə, 6 dəqiqə. Gedəcəyik bu gün gedəcəyik. Əlbəttə həmə aparacam səni. Gedərik, kofe içəriyor da, oradan da gedərik. Kofe, ha, əsl əlbəttə həmə gedərik yani. Zor. Aeroporta gəlsən biznə. Aeroporta rezdan. Oradan şey gəldi. Taksiden kaydarsa ya. Bütün yol boyu gördüğümde velosipet yolları var. Evet. Ayrıca velosipet yolları var. Ayrıca. Orada adamlar kaçırlar. Aa, biz de oyunda ilçin paylaşır. Bu müğenni. Demeli bike yoludur. Sol tarafta. Sağ tarafta bike yoludur. Ortada ağaç. Düz bike'ın ortasında ağaç. Ne bu ne o? Dünyanları Orhan verdi bunu. Famresi üzere savaşı unuttu. Orhan hediye verdi dünən təqdimatda. Sağ olsun. Sağ olsun. Deyir Azərbaycandan gəlib, çox mənim üçün dəyərlidir, real. Dedim heç bir şeydir, sağ ol. Verdi. Mən də bunu saxlayıram. Düzdür, təsbih furadan olmamışam, amma adamın əlinə düşən kimi istəyir. Əlində furatsın qalsın. O genetik keçir deyəcək. O parmaqlar belə. Emir furada bilsən. Aa, uşaq. Hamımızda vardı o. Yəni könüllər də verim, könül də bilir. Yəni bu Azərbaycan xas olan bir şeydir Azərbaycan. Bəyirlər, sonra bunu edirlər, sonra 1, 2, 3. Yaxşıdır, bəst. Bu qədər texnika. Çayımızı içdik, qəşəng, indi qayıdırıq evə. Bu günləri dediyim kimi steak eləməyi planlaşdırırıq. Steak eləndən sonra saat 4-də çıxacağam. Onu da qısa-qısa kadrlar çəkib sizinlə paylaşaram. Elmar bəy, gəlirsiniz? Gəldi Vegmans'a ət almağa, ət az idi, ətimizi alaq, kömürümüz də yox idi, kömürü də alırıq, qayıdırıq indi evə. Olacaq, çöldə həmişə kömür olur. Narahat olmayalım, olacaq. Amerikan hər yerində, onsuz hər şey eynidir, atları bə, fərqlidir. Bizə kim olaq, qayıb, mən kömür özünə gəldim. Niyə belə deyirsən ki? Kömür deyirəm, nədə bu? Bu, o kömür deyir, amma kömür tapacıqdır, sən nə ki narahatsın? Bizə olmaq, bu kömür var. Olacaq, olacaq. Bu vaxt ikinci barbeküyələrini axtaraq. Nə danışsın? Bu markə çox yaşan markə, başqa bir yer. Çöldə olur özü çox vaxtı, kassanın yanında. Çöldə olur, artıda olur, sular olur. 394 dolar 59 cent. No thanks. No bag. How many bags? One bag. Since your total is 94. Pay. So, başladık. Közü alıştırmağa. Közü alışsın. Steakimizi koyacağız üstüne. Eyvallah, eyvallah. Hazırdır. Yemeğimiz hazır. Tərəm tərəsiyi de elədi. Ama məncə görüntüsü yaxşıdır. Dadı da inanıram ki, bunun kimi, özü kimi yaxşı olacaq. Gedirik Bethlehem deyilən bir şəhərə. Elmar deyir ki, Real, bu şəhəri görməlisən, burada biraz gəzək, amma bilmiyor hala gedməlisən, axtarır məyəndə. Ya, Bethlehem qədim şəhərdir, qədim onun fərqli-fərqli yaxşı yerləri var. Üniversitə tərəfi, orada deyil hayvalı gedir. Ən yaxşı yerin, gözləyirəm sizə. City Hall tərəfə gedirik, gedək City Hall tərəfdən baxaq görək, bəyənəcəsə yoxsa. Orada Avropaya oxşuyur, İstində Avropaya oxşuyur, Allentown üzrə Amerikadır.
Yani binalar başladı büyümeye. Ya böyle binalar şey. Ya köyne kiliselerdi. Bildiğin Avrupa gibi. Köyne kiliselerdi. Kiliseler güzel. Gedey oradan büyüdüse gezesin. Bence beğeneceksin. New York'tan sonra kontrastı yapacak. Burası Bethlehem Atel. Amerikan en kadim desen ikinci ya da birinci atel. Bethlehem Atel. Burada mesela saxlı bir divarın neyinsə. Aa, məşhurdur bu. Amma burada parkinq olsa da saxlı yani, ya burada elə ayağın gəzək. Amma da var. Ala gəzə özmüşsün, qəşəm. Yerim. Amma bəs demədi. Bu nə olur bu tarifi qurban sən nə var? Bu qəşən təzədir. Sizə nisbətdə təzədir. Sizdə o şey 100%. Yüzə ekranda görünmür. Burada baxsan belə idi. Yəni yoxsa da bunlar bəzi kişilərdə var, yoxdur yəni. Bizdə app sistemi yoxdur. Məsə fərqlidir bura, yaxşıdır, qəşəng. Orada böyle garba binalar var. Kərpic binalar. Ya bura muzeydir. Düşünəcəyim muzeydir. Görəcək sən qədim dəmirçilər olur. Böyle olov yanır. Oradan həm qarmoşka kimi pıs pıs o pump aparatları falan olur. Əla. Local souvenir dükkanında yoxsa... Local'da yoxsa... Geçen yer öyle değil. Gəzək biraz, ayaqla. Gəl kutqamı götürəydim, vəyəla gün düşürdü, istəydi, indi soyuq oldu. İkinci mərtbəsdə buranın art dükkanı, bazar günlər çox vaxt işləyir. Binalar falanlar, hamısı qəşəndir. Sizdə də o məşhur yəqin, sizdə çox dolu. Bizdə dolu. Bizdə adam yoxdur bunlar, çünki bizdə ehtiyac yoxdur. Yol adam yoxdur çünki. Ya bəzi o yerlər var, o maşınların daha çox getməsi üçün şərait yaradırlar deyə. Ona görə adam olmayanda. Çox qəşəndir, bildiyin qəşəndir də. Məsələn, New York'tan sonra bir kontrast olacaq. Aa, New York nədir, qırdır. Bura yay vaxtı. New York'da buranın təmizliyin yarısı yoxdur orada. Yay vaxtı, restoranlar hamısı çöllərdə olurlar. Belə insanlar hamısı doğulurlar, bitmişdir. Hamısı New York'a gelmişəm. Havası təmiz. Burada ev bizdə sizə yaxşı işdir. Burada ev alıb kirayələrdə. Neçədir ya burada evlər? Dediyim kimi, orta üç otaqlı evlər 2200 kirayəsi. Yox, alış alış neçədir? Almaq, 250... 400 bin arası 3 otaqlı evlər olacaqsa 4 otaqlı evlər və daha yuxarı qiymətlər gəlir. Yəni də baxanda ucuz deyil də. Hansı evlərin qiyməti indi heç yerdə ucuz deyil. Ucuzun. Elma bir dənə buna bax. Ay, sumkamda heç nə yer yoxdur. Olsaydı. Ha, əladır. Sumkanda demək olar ki, iki dənə belə balaca bir şey alsam yer olar. Çox balaca şeydir. Ya da ki, gəlib köynəyən birini atam, bunu qoyam. Köynəyəni atırsan, balaca oyuncaq götürürsən. Yer yoxdur, çox. Oyuncaqların balacalıqlıdır, məsələn. Balaca da bunda. Süper. Yeah. Şey, oh, ya. Qəşənc, qəşənc. Çox qəşəndir. Qiymətləri belə münasibdir. Elmar, baxsan belə. Ya bura qiymətlər yaxşıdır. Ya belə uçsun. Bunlar nədir görürsən? 3 dollara. Sabundur sabun bu. Sabun olacaqlar bunlar. Sabunlar. Sabundurlar. Bizdə sabun üstündə Trump'ın şəkildir. Donald Trump'ın şəkildir. Trump bir illərə prezident olacaq. Prezident olacaq adam şəkildir. Olsaydı canımız tutarardı bu. Baş qara belə. Prezident olacaq adam şəkildir. Sabun üstündür. Seyit de o reklamdır o. Yaddan çıxarmasın. Süper bir dənə suvenir, hədiyələr, çan. Ay, mən belə şeylər xoşlayıram, deyirəm öyrədə. Belə şeylər. Bu şəhər başım çox qəşəng, ləzzət elədi. Ay, deyirəm. Çəhərinə səhər. Çox qəşəngdir. Əslində aşağı düşə bilərik, muzey var aşağıda, dəmir yol muzeyi. Çox yaxşı. Bu rəsim, qəşən rəsimdir. O, bu şəkil qəşən şəkildir. O, bu şəkil zor şəkildir.
30 yıl bundan da bak nasıl göçüp Amerika'ya. Hele bura göçüp ne kadar da burada yaşıyor. Doğru da. Gürcü ressam. Gürcü ressam da. Bir tane bak ola. Yara alıp gelir. Ha ulan. Gürcü der biz dansmış olalım. Hayır. Burada, burada balada marş etti, mehlen marş etti. Bildiğin ha, o mehlede oldu, Tofiyen dişledi marş etti. Ha ha. Şeydi, bordo çöreği alasandı mehlen. Ha oldu ya. Burada yoksan bordo cevabı bir şey olmuş. Ya yani, olur her bir şey, o borç defteri de olur her bir şey. Birazdan 5 dakikaya boarding'de yarısında da şey uçuştu.